Xudat şəhərində əxlaqsızlıq yuvası aşkar edilib. Qızıl Pero İnformasiya Agentliyinin xəbərinə görə, bu barədə məlumat Daxili İşlər Nazirliyinin rəsmi saytında yerləşdirilib. Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə Xudat şəhəri ərazisində şəhər sakini Qərənfil Şahbazovanın özünə məxsus kafedə gəlir əldə etmək məqsədi ilə əxlaqsızlıq yuvası təşkil etməsi müəyyən edilib. Faktla bağlı araşdırma aparılır. Xəbəri bizdən almaq üçün kanalımıza abunə olmağı unutmayın.